Hər keçən il elmi texnikanın inkişafı ilə diqqət çəkir. Son zamanlarda insan beyin gücünü robotların daha da təkmilləşdirilməsinə sərf edib. Günümüzdə canlı insana daha çox bənzəyən, bir insan kimi davranan, görən və düşünə bilən robotların hazırlanmasını izlədikdə, gələcəkdə bunlar nələrlə nəticələnə bilər düşüncələrinə qapıldıqda, olacaqlar insanı dəhşətə gətirir. Robotların insanlarla müharibəsini, bəşəriyyətə qarşı çıxmasını yalnızca kinolarda izləmişik. Filmdə izlədiklərimiz reala mı çevrilir? Robotlar üzündən insanlar işsiz mi qalacaq? Robotlar həqiqətən insanların yerini alacaq mı? Əgər insan öz-özünə, insanın bütün bacarıqlarına sahib robot olsaydı, bu işləri insandan daha mı yaxşı edə bilərdi? Sualına versə cavabı nə olardı? Təəssüf ki, bəli olardı. Robotların insan gücünün yerini alacağı və insanları işlərindən edəcəyi öngörüsü artıq yalnızca akademik bir mübahisə deyildir. Robot günü gündən tərəqqiyə gedərsə, bəşər cəmiyyəti doğrudan da böyük bir işsizlik və daha betər problemlərlə qarşılaşa bilər. Ey insanlar, nə olursa olsun, bir şeyi unutmak olmaz. Her şeyden uca, bütün elmlere sahip olan en büyük alim Allah'tır.